Salam, Kanal 13 efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün paylaşın. Bugün Əsrin müqaviləsinin imzalanmasından 25 il ötür. Əsrin müqaviləsinin 25 illiyi və Neftçilər günü münasibəti ilə Heydər Əliyev mərkəzində tədbir keçirilib. Tədbirdə prezident və dövlət rəsmiləri iştirak ediblər. Birinci vitse-prezident Mehriban Əliyeva da öz Instagram səhifəsində neftçiləri təbrik edib. Neftçilərin qəhrəmanlığa bərabər əməyinə, fədakarlığına görə təşəkkür edib. Efrin mənə yaratdığı imkandan istifadə edib, mən də bütün neftçiləri və atamı təbrik etmək istərdim. Bayramınız mübarək. Bugün sentyabrın 20-sində Heydər Əliyev mərkəzində Əsrin müqaviləsinin 25 illiyi və Neftçilər günü münasibəti ilə mərasim keçirilib. Prezident İlham Əliyev mərasimdə iştirak edib və nitq söyləyib. Daha sonra Abşan Azərbaycandakı səfiri Öri Lisenberg, Birləşmiş Ştatların dövlət katibi Michael Pompeo'nun məktubunu oxuyub. Böyük Britaniyanın Azərbaycandakı səfiri James Sharp, Birləşmiş Krallığın Beynəlxalq Ticarət Departamentinin Beynəlxalq Ticarət üzrə dövlət katibinin məktubunu oxuyub. Daha sonra BP-nin Azərbaycan, Gürcüstan və Türkiyə üzrə regional prezidenti Gerzi Jones və Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin birinci vitse-prezidenti Xoşbəxt Yusifzadə çıxış ediblər. Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva da neftçiləri Peşə Bayramı münasibəti ilə təbrik edib. O neftçiləri öz Instagram hesabında təbrik edib. Təbrik mətnində yazılıb, 25 il əvvəl ölkəmizin iqtisadi müstəqilliyinin təməlini qoyan əsri müqaviləsi imzalanıb. Azərbaycanda neftçi peşəsi hər zaman şərəfli və hörmətli peşələrdən biri sayılıb və sayılır. Əziz neftçilər, biz sizinlə, sizin peşə uğurlarınızla fəxr edirik. Qəhrəmanlığa bərabər əməyinizə, fədakarlığınıza görə çox sağ olun. Sizi bu il yubiley münasibəti ilə ürəkdən təbrik edirəm. Möhkəm can sağlığı və yeni nailiyyətlər arzu edirəm. Əsrin müqaviləsi 1994-cü ildə sentyabrın 20-sində imzalanıb. Əsrin müqaviləsində 8 ölkənin Azərbaycan, ABŞ, Böyük Britaniya, Norveç, Yaponiya, Rusiya, Türkiyə və Səudiyyə Ərəbistanının 13 neft şirkəti iştirak edib. Bununla da Azərbaycan neft strategiyası və doktrinasının əsası qoyulub. Əsrin müqaviləsi həm karbohidrogen ehtiyatlarının miqdarı, həm də qoyulan sərmayənin həcminə görə dünyada bağlanılan ən iri sazişlərdən sayılır. Şirvan şəhərinin deputatı Rəfail Cəbrayılov yeni bir qalmaqalla gündəmə gəlib iddialara görə millət vəkili deputat vəsiqəsini borca görə girov qoyub. Maraqlı iddialardan biri də millət vəkilinin deputat mandatlığını 3 milyon manata almasıdır. Milli Məclisin deputatı, Parlamentin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Rəfail Cəbrayılov deputat vəsiqəsinə borca girov qoyub. Bu barədə məlumatı deputatın borc aldığı qohumu Təranə Fətəliyeva verib. Təranə xanımın sözlərinə görə deputat Rəfail Cəbrayılov ondan 300 min dollar borc alıb. Təranə xanımın sözlərinə görə deputat tikinti biznesi ilə məşğul olmaq istəyib, pulu çatmadığı üçün Təranə xanımdan və digər qohumlarından borc pul alıb və Binəqədi Gənclər Şəhərciyində binalar tikdirib. Təranə Fətəliyevanın sözlərinə görə o pulunu geri almaq üçün dəfələrlə deputatın qapısına getsə də deputat onu təhqir edərək geri göndərib və deyib ki, tikdiyi evləri yüksək çinli məmurlara verib və əlavə edib ki, 3 milyon verib deputat olmuşam, siz mənim kariyerama zərbə vurursunuz. Ermənistanın Müdafiə Naziri David Tonayan erməni hərbiçilərlə Dilqəm Əsgərov və Şahbaz Quliyevin dəyişdirilməsinin mümkünlüyünü deyib, lakin bu barədə qərarın Qondarma Dağlıq Qarabağ Respublikasının verməli olduğunu deyib. Ermənistanın Müdafiə Naziri David Tonayan erməni hərbiçilərlə Dilqəm Əsgərov və Şahbaz Quliyevin dəyişdirilməsinin mümkünlüyünü istisna etməyib. Tonayan bu barədə Livanlı həmkarı Elias Abu Sabla birgə keçirdiyi mətbuat konfransında bildirib. O, dünən Beynəlxalq Qızıl Xaç Komitəsinin Ermənistan nümayəndəliyində görüş keçirdiyini və Azərbaycan əsirlərin dəyişdirilməsi barədə rəsmi təklif təqdim olunduğunu deyib. Tonayan məsələnin detallarını açıqlamaqdan imtina edib. Ermənistan Müdafiə Naziri dəyişdirmənin mümkünlüyünü istisna etməyib, lakin vurğulayıb ki, bu məsələ ilə bağlı qərarı Qondarma Dağlıq Qarabağ Respublikası qəbul etməlidir. Sentyabrın 22-sində Nyu-Yorkda Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədyarov ATƏT-in Minsk qrupunun həmsədrləri ilə görüşəcək. Azərbaycan Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsinin məlumatına görə,
Bir gün sonra sentyabrın 23-də Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında ATƏT-in Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə görüş keçirilməsi də nəzərdə tutulub. Fuad Qəhrəmanlının ikinci qızı Səna Yağmur bacısı Selcanı dəstəkləyib və Facebookda post paylaşıb. O postunda həqiqətən də ailələrində şiddətin olduğunu yazıb. AXCB sədrinin müavini Fuad Qəhrəmanlının ikinci qızı Səna Yağmur bacısı Selcanı dəstəkləyib. Bu barədə o, öz Facebook səhifəsində yazıb, Selcanın bütün dedikləri doğrudur, kimin nə deməsindən asılı olmayaraq bizim ailədə şiddət olub. Səna Yağmur statusunu qadına şiddətə son, susma, mitu Azərbaycan həştikləri ilə yayımlayıb. Qeyd edək ki, Selcan Yağmur atasından imtina etməsi barədə status dərc edib. Bunu şərh edən Fuad Qəhrəmanlı qızının profilinin oğurlandığını və paylaşımın həqiqətə uyğun olmadığını bildirib. Səna Yağmur buna cavab olaraq profilinin oğurlanmadığını və statusu özünün yazdığını deyib. Daha sonra Qəhrəmanlı qızının bu fikri böyük emosional gərginlik halında yazdığını söyləyib. Bu ilin avqust ayının 1-də Qəhrəmanlının həyat yoldaşı Zümrüd Yağmur İsrafil qızı Abşeron rayon məhkəməsində yetkinlik yaşına çatmayan qızının anası ilə qalması şərti ilə nigahının pozulmasına dair iddia qaldırıb. Mülki iş hakim Elman Məmmədov tərəfindən araşdırılır. Vəkil Aslan İsmailov vətənə xəyanətdə ittiham olunduğunu və həbs olunmaq təhlükəsi ilə üzləşdiyini bildirib. Bu barədə o, öz Facebook səhifəsində yazıb. Vəkil həbs olunarsa bunun sifarişçisinin Əli Həsanov olacağını deyib və DTX rəisi Əli Nağıyevə müraciət edərək özünün və Əli Həsanovun ailəsinin araşdırılmasını xahiş edib. Araşdırma nəticəsində kimin xəyanətkar olacağı üzə çıxacaq deyə Aslan İsmailov bildirib. Vəkil Aslan İsmailov özünün və oğlunun həbs olunmaq təhlükəsi ilə üzləşdiyini bildirib. O, bu barədə Facebook sosial şəbəkəsindəki profilinə yazıb. Vəkil bu məsələdə prezidentin köməkçisi Əli Həsənovu günahlandırıb. Facebook vasitəsilə o, Əli Nağıyevə müraciət edib. Müraciətində yazıb, siz də tələb edin ki, Əli Həsənovun diktəsi ilə yazılan ərizələr həm də mənim ərizəm ətraflı yoxlansın və sizə məlumat verilsin. Bəlkə doğrudan da mən vətən xainiyəm. DTX bu məsələni araşdırsın. Yox elə deyilsə, Əli Həsənov kimdir, məqsədi nədir, söhüş kampaniyasına nə üçün başçılıq edir bu barədə də sizə məlumat versinlər. Daha sonra vəkil yazıb, mən tələb edirəm, qoy oğlanlarım Ziyədin və Vaqif İsmailovların maraqları olsa ailəmin digər üzvlərinin, qohum əqrabamın da fəaliyyətini araşdırsınlar. Hansı qəbahətləri varsa elan etsinlər. Bununla belə Əli Həsənovun ailə üzvlərinin və ən yüksək vəzifədə olan qohum əqrabasının fəaliyyətini, ölkəni təlan etmələrini dövlətçiliyimizə hansı təhlükələri yaratdıqlarını araşdırsınlar və məlumat versinlər. Siz də seyirci olmayın. Heç kimə, o cümlədən mənə də inanmayın, özünüz araşdırın. İndi bunu etmək çox asandır. Sosial şəbəkələrin və öz əlaqələrinizin imkanlarından istifadə edin. Azərbaycan balaca ölkədir, hamı hamını tanıyır. Araşdırın və iştibailəşdirin. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.